xanım mənə baxdım cibində nəsə ağır var. Ciblərini açdım ki, çoxlu konfet, qoz, fıstıq. Elə bu bir cibi də var. Kim desə Allah razı. Götürən kurtkanı geyinən onu yesin deyə. Elə buna baxın. Açın, tutun, açın. Buna baxın. Afiyet olsun. Allah razı olsun. Bunu düşünen insanda çok böyle bir... Azərbaycan halkından Allah razı olsun.